Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2024-cü ilin yanvar ayından vergi güzəştləri yenidən tətbiq ediləcək. Azərbaycanda əhalinin banklara qoyduğu depozitin müəyyən hissəsi vergidən azad ediləcək. Yeni qaydalara əsasən, aylık dividendi 200 manata qədər olan depozitdən gələn gəlirlər vergidən tam azad olacaq. Millət vəkili Vüqar Bayramov ATV-yə bildirib ki, vətəndaşın bankda 30 min manatlıq depoziti varsa, həmin depozitə görə 8% dividend ödənilərsə, onun illik gəliri olan 2400 manat vergidən tam azad olunacaq. Hər hansı vergi ödəmədən həm depoziti, həm də gəliri götürmək imkanına malik olacaq.